Mina problemleri sahəsində ixtisaslaşan Amerika Birleşmiş Ştatlarının məşhur Human Rights Watch təşkilatının silahlara nəzarət departamentinin üzvləri mina xəritələrinin verilməsinə dair hesabat hazırlayacaq. 1978-ci ildə yaradılan, 70-dən çox ölkədə fəaliyyət göstərən təşkilatın bu məqsədlə mayın sonunda Azərbaycana gəlişi gözlənilir. Bunu Minalar Əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfirxanov Reala açıqlamasında bildirdi. Onun sözlərinə görə azad olunan ərazilərdə mina həlak olanların sayı günbəgün artır. Bunun qarşısını almaq üçün dövlət ərazilərin mina xəritəsini əldə etməyə çalışır. Lakin Ermənistan bundan imtina edir. Odur ki, qeyri-hökumət təşkilatları da bu istiqamətdə addımlar atır. Əks halda bərpa işləri ləngiyə bilər. Çox nüfuzlu təşkilatın mina problemləri sahəsində onların hazırladığı hesabatlar daşdan keçən hesabatdır. Minaların qadağan olunmasını nəzərdə tutan konvensiya var. BMT konvensiyasıdır. Buna həm də bəzən Ottawa konvensiyası da deyirlər. Ottawa şəhərində imzalandığına görə. Bu konvensiyanın prezidenti ilə danışıqlarımız var. Onu Azərbaycana dəvət etmək fikrindəyik. Bizə xəritələr ona görə vacibdir ki, zamana qənaət edək, maliyyə vəsaitinin sərf olunmasına qənaət edək. Yəni biz xəritələr olmasa o əraziləri qarış-qarış da olsa yoxlamalıyıq və əraziləri minalardan təmizləməliyik. Ərazilərin minalardan təmizlənməsi prosesinin gecikməsi infrastruktur layihələrinin həyata keçirilməsini ləngidir. Orada salınacaq şəhər və kəndlərin həyata keçirilməsi layihələrini gecikdirir. Çox güman ki, Ermənistan da buna hesablayıbdır ki, layihələr daha gec həyata keçirilsin, insanların geri qayıdışı daha gec vaxta qalsın və beləliklə Ermənistan nəyəsə nail olur. Bildirildi ki, Ermənistan tərəfinin mina xəritələrini verməmək kimi ixtiyarı yoxdur. Çünki postmüharibə dövründə qarşı tərəf minalanmış ərazilərin xəritəsini verməyə borcludur. Bu, beynəlxalq təcrübədə də mövcuddur. Əlbəttə ki, əvvəlki konfliktlərdə belə prezidentlər olub, Balkan müharibəsində, keçən əsrin 90-cı illərindən sonra Balkanlarda baş vermiş müharibədən sonra belə prezidentlər olub. Qarşı durmada olan tərəflər minalanmış ərazilərin xəritələrini bir-birinə veriblər. Orada belə bir prezident də olub ki, mübahisəli ərazilər, hələ ki siyasi cəhətdən müəyyən olunmamış mübahisəli ərazilərdə konflikt olmuş ölkələrin mina təmizləyənləri eyni vaxtda, eyni yerdə minaların təmizlənməsini həyata keçirdilər. Kipirdə belə bir prezident olubdu. Yunanlar belə minalanmış ərazilərin xəritələrinin müəyyən hissəsini Türkiyənin nəzarətində olan tərəfə veriblər. Yəni, belə prezidentlər var. Beynəlxalq, belə deyək, humanitar hüquqa əsasən bunu biz tələb edirik. Ötən gün Xarici İşlər Naziri Ceyhun Bayramov da bildirdi ki, ərazilərin sözün əsl mənasında minalarla zəhərlənmiş olması hər şeyi qəlizləşdirir. Bu isə onu deməyə əsas verir ki, Ermənistan əldə olunan razılaşmaları pozur. Politoloq da təsdiqləyir ki, Ermənistan işğaldan azad olunan ərazilərin mina xəritəsini verməməklə məsələni siyasi müstəviyə keçirir. Çox güman ki, bax bu xəritələri Azərbaycana verməmək onlar hesab etdiyi kimi görünür bir cavab aksiyasıdır və beləliklə onlar özlərinə təsəlli tapırlar. Çox təəssüflər olsun ki, aparıcı dövlətlər, beynəlxalq təşkilatlar Ermənistana təzyiq etməkdən isə hansısa bir qətnamələr qəbul etmək fikrindədirlər. Aparıcı ölkələrdə, onların parlamentlərində Dağlıq Qarabağ müzakirə olunur, Dağlıq Qarabağın güya bir müstəqil qurum kimi tanıması məsələsi müzakirə olunur. Bu yol verilməzdi və biz əlbəttə ki, bu istiqamətdə daha güclü addımlarımızı atmalıyıq və diplomatik bizim hücum edici addımlarımız davam etməlidir. Politoloq hesab edir ki, belə məqamlarda beynəlxalq təşkilatlar Ermənistanın üzərinə getməlidir və bu məsələdə maraqlı olduqlarını Azərbaycan tərəfə göstərməlidirlər. Əks halda rəsmi Bakı öz təsir imkanlarından istifadə edəcək.